Prezident İlham Əliyev millət vəkili Cavanşir Feyziyev ilə bağlı sərəncam imzalayıb. Sərəncam əsasən Azərbaycan Respublikasının ictimai-siyasi həyatında uzun müddətli səmərəli fəaliyyətinə görə Cavanşir Əyyuboğlu Feyziyev şöhrət ordeni ilə təltif edilib. Qeyd edək ki, iyulun 12-sində Cavanşir Feyziyevin 60 yaşı tamam olub. Onu da xatırladaq ki, Cavanşir Feyziyevin adı son zamanlar çirkli pulların yuyulmasında hallanır.